Fövqəladə Hallar Nazirliyi iyulun 7-sində də ölkə ərazisində, xüsusilə Bakıda və Abşeron yarımadasında güclü küləyin əsəcəyi ilə əlaqədar əhaliyə müraciət ünvanlayıb. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli olmağı və müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl etməyi tövsiyə edir. Xüsusilə yay fəslində insanların istirahət üçün çimərliklərə üz tutduğunu nəzərə alaraq, xatırladırıq ki, güclü küləkli havada dənizə girmək təhlükəlidir. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına ciddi şəkildə əməl olunmalıdır.